Yaşıl görkəmi ilə hüsnünə hüsn qatan Mərdəkan Bakı kəndlərinin ən yaraşıqlısı, Xəzər sahilinin gözüdür desək yanılmarıq. Bu kənd öz tarixi etibarilə yaddaşında qoruyub saxladıqlarını elə bir şəkildə təqdim edir ki, bura gələnlər keçmişlə bugünün sintezini elə ilk addımdaca hiss edirlər. Yazılı mənbələrə görə bura keçmişdə kiçik bir kənd olsa da adından da bəlli olduğu kimi kəndin mərd cavanları həmişə bu yurdun müdafiəsinə qalxıblar. Şirvanşah 1. Aksitantın dövründə 1175-ci ildə Şüvalan və Mərdəkan sahillərindən Şirvan torpaqlarına 73 gəmi ilə baskın edən düşmənin məğlub edilməsində Mərdəkanlıların göstərdikləri qəhrəmanlıqlar tarixin yaddaşına yazılıb. İzah edilən bu yaşayış məskəni Bakı kəndlərinin zümrüd tacına bənziyir. Xoş iqlimi, yaşıl bağları ilə göz oxşayan Mərdəkan doğrudan da ərlər, ərənlər yurdudur. Tarix elmləri doktoru Sara xanım Aşurbəyliyə görə Mərdəkan toponimi vaxtilə burada yaşamış əsil Mərdəkanlıların ulu babası Mərd qəbiləsinin adı ilə bağlıdır. Yerli cəmaatın dilində isə Mərd məkan sözü daha çox yayğındır. Məşhur dördkünc Mərdəkan qalası. Onu Böyük Mərdəkan qəsri də adlandırırlar. Bu tarixi memarlıq abidəsi 1187-ci ildə Şirvanşah 3. Manuçöhrün oğlu Aksitantın dövründə inşa olunub. 12-ci əsrdən bu yana zamana meydan oxuyan bu möhtəşəm tikili müdafiə məqsədi ilə tikilib. 22 metr hündürlüyü olan bu qala 76 pillə 6 otaqdan ibarətdir. Divarların qalınlığı 2 metr olan bu abidənin tikintisində balıq qulağı və əhəng, keçi və dəvə yunu, yumurta və torpaqdan istifadə olunub. Qaladan Bakının Ramana, Bilgə, Nardaran, Buzovna, Qala, Pirallahı, Şüvəlan, Şahan və digər kəndlərini müşahidə etmək mümkündür. Bir qalanın sirri filmi də
bəzi səhnələr burada çəkilib. O vaxt bizim kənddə, Mərdəkan kəndində bir qalanın sirri filmi çəkilib qala yanında. O zaman anam eşidib ki, film çəkilir, mən də körpə olmuşam, qucağımda gətirib gəlib. Məni o epizodik rollara çəkiblər. Bir filmin əvvəlində göstərilir ki, suyun yolu bağlanılıb, su yoxdur. Qadının qucağındakı qadın su tapmır mənə verməyə. O epizodik rolda bir də filmin axırında göstərilir ki, suyun yolu açılıb, bol su ilə xanım su qabından mənə su içirdi. Vaxtı ilə qalanın ətrafında müharibə zamanı əhalini ərzaqla təmin etmək məqsədi ilə 108 quyu qazılıb və həmin quyularda müxtəlif məhsullar saxlanılıb. Elmləri doktoru Sara xanım Aşurbəyliyə görə Mərdəkan toponimi vaxtilə burada yaşamış əsil Mərdəkanlıların ulu babası Mərd qəbiləsinin adı ilə bağlıdır. Yerli cəmaatın dilində isə Mərd məkan sözü daha çox yayğındır. Əsrlərdə burada iki məhəllə, Dördkünc qala ətrafında formalaşan yuxarı məhəllə və ondan aşağıda sonradan salınmış aşağı məhəllə mövcud olub. Sonralar dairəvi qala ətrafında qum məhəlləsi formalaşıb. Burada adlı-sanlı nəsilə mənsub insanlar məskən salıblar ki, rəhimbəylilər, subhanlılar, nəzərlilər, bürçlülər, xəlifəlilər adı bu gündə tanınmaqdadır. Bakının 32 kəndindən deyəndə Mərdəkan kəndi. Demək olar ki, Mərdəkanın havası, birinci növbədə havası. Mərdəkanda olan qədim ki, qala, bir də ki, Mərdəkanda 4 milyon turun bağı. Bu, Mərdəkanın emblemidir. Mərdəkanda bir çox ziyalılar var, ziyalı ailələr var. 19-cu əsrin ilk illərində Mərdəkanda cəmi 100 nəfərədək adam yaşadığı qeyd edilməkdədir. Görkəmli tədqiqatçı Şamil Fətəliyev 19-20-ci əsrin əvvəllərində Azərbaycanda şəhər salma və memarlıq monoqrafiyasında belə yazır. Şəhər bağ hesab edilən Mərdəkan kəndi iqlim baxımından ən yaxşı və sağlam bağ yerlərindən biri idi.
bir qədər orada qalırdıq. Güya o bizim bağımızın bağı idi. O Mərdəkanın o kənd bağı idi. Bakının Mərdəkan qəsəbəsində bir çox Bakı milyonçularının bağı olub. Murtuza Muxtarov, Şəmsi Əsədullayev və başqaları. Hazırda isə həyətində olduğumuz bağ Hacı Zeynalabdin Tağıyevin bağı, həm də ev üzvüdür. Hacı Zeynalabdin Tağıyev tərəfindən 1895-ci ildə burada bağçılıq məktəbinin əsası qoyulmuşdu. Villa bağlarının kompozisiyasından əsas binaya və ya binalara aparan mərkəzi xiyaban hakim mövqe tutur. Birinci Hacı Zeynalabdin Tağıyev bağıdır ki, burada sanatoriyadır. Murtuza Muxtarov bağıdır ki, Murtuza Muxtarov onun bağında bir yekə quyu var. Dairəsi 20 metrədən doğur. Böyüdü dairəci. Dərinliyi də 22 metrədir. Bu Murtuza Muxtarov bağını tutmaq, quyuya düşəndə orada yarıya qədər düşürsən, orada bir otaq var. Vaxt dişdirib onu ki, orada oturub çay içsin Murtuza Muxtarov. Ondan sonra gəlir sanatoriya, Abşeron sanatı. Bu da Şəmsi Əsədullayev bağıdır, Əmrəcanlıdır. Murtuza Muxtarov da Əmrəcanlıdır, Şəmsi Əsədullayev bağıdır. Abşeron sanatoriyası. Ondan sonra gəlir Nervisomatistik sanatı, o da anısa Nağıyev bağlı. Mərdəkan dendrarisinin yerləşdiyi bu təbiət güşəsi vaxtilə neft və milyonlar səltənətinin ünlü simalarından Murtuza Muxtarovun bağı olub. Hazırda 1800-ə yaxın bitki növü, 28 növ heyvan və istirahət güşələri olan bu yerdə həm də görkəmli Rus şairi Sergey Yeseninin ev muzeyi yerləşir. Böyük Rus şairi Sergey Yeseninin İrana gedərkən yolunu Mərdəkandan salır. Mərdəkanı Şiraz sanan şairin başına gələn əhvalat haqqında maraqlı söz-söhbətlər hələ də dillərdə gəzir. Onu tez-tez görən yazıcı qeyd edir ki, şərq klassik şeirinə vurğun olan Yesenin İrana getmək istəyəndə Sergey Kirov onu alladıb, paroma otusturub və Xəzərə çıxardıb. Zirə, Hövsan, Zıx sahilləri ilə yenidən Mərdəkana gətirib. Güya bura İrandır. Şair buna əvvəlcə inanıb, aldadıldığını bildikdən sonra isə o qədər də inciməyib, çünki burada onun ürəyincəymiş. Bizim Yesenlə deyilən bir bağ var, hansı ki, akademiyanın nəzərində fəaliyyət göstərir. Orada da hər cür bitki bitir. Niyə görə? Çünki havası şəraiti ona da imkan verir. Çünki başqa yerdə biri varsa da biri yoxdur. Burada hər bir şərait var, o bitkilər də becərilir. Hal-hazırda fəaliyyət göstərir akademiyanın nəzərində. Hamam İslam şərqində paklığın, təmizliyin rəmzi sayılır. 19-cu əsr Abşeron memarlıq tarixində hamamlar özünə məxsus yer tutur. İki günbəzli Şeyx Kazım hamamı düzbucaqlı formaya malikdir. Bir neçə zaldan ibarət olan hamamda hovuzla bərabər su quyusu da var. Şeyx Kazım hamamı Mərdəkanın müasirliklə qucaqlaşan tarixi dəyəri kimi yaşamağa davam edir. Bizim əvvələ mən yadımdadır ki, uşaqkən ağsaqqallar da təsdiqləyər bunu ki, hər bir ailənin özünə heyvanatı olur. Məsələn, bizim 7-8 dənə qoyunumuz vardı o vaxtında. O makaronu deyilən bir yer var bizdə, onun o tərəfi, ev eşi yox, ancaq deyək ki, ya, kolxoz zəmiləri idi, buğda əkilirdi.
Qoyunları aparardı, otarardı. Akşam olanda herkesin öz heyvanatını getirirdi, gelirdi. Onun yununla da istifadə edirdi, sürününden de istifadə edirdi. Həmçinin əkin sahələri olub. Məsələn, bu aşağı arzu deyilən bir yerdə o vaxtında onda da elə təsərrüfat, kolxoz təsərrüfat olub orada. İndi düzdür, orada salıblar deyək ya, ticaret mərkəzi eləyiblər. Orada da əkilərdir, becərələrdir. Demək, bəzilərində olur ki, fermer təsərrüfatla məşğul olur, heyvandarlıqla azdan çox da məşğul olur. Həm çox da əkinçilik. Bir də ki, iş yerləri olub, işləyiblər. İndi işsizlik demək olar ki, olmuyor, yox dərəcəsində olur. Düzdür, indi fabrik zavod olmasa da, bizdə məsələn pekar ne deyirik, çörək zavodu deyirik. O çörək zavodunda kənd əhalisi 30% işləyir. 13 və 14-cü əsrlərdə Abşeronun şimal, şərq və şərq hissələrində və ha belə az da olsa cənubunda qala, güllə və istehkamlar şəklində ucaldılan tiklilər zəncir kimi bir-biri ilə bağlanıb. Sanki ön müdafiə xəttini təşkil edirdi. Bu həyət bazanın götürülməsi, burada evin inşa olunması, bu ağacların əkilməsi 1898-ci ildə olur. Bu dəqiq tarixdir. Niyə? O zaman nənəmin 7 yaşı olub və ona adı eləyiblər. Onun adına bu həyət baza salınıb. Və indi baxdığımız bu tutağacı, ağ tutağacı elə həmin illərə təsadüf edir. 1898 və yaxud 1900-cü il ondan o yana ola bilməz. Beləliklə, bu ağacın tarixi 125 ya 123 il eləyir. Həyətdə bir bu qalıb yadigar. Mərdəkanda mənə doğma olan bir yer var. Uzaq illərin nişanəsi, uşaqlıq çağlarımın indi mənə nağıl kimi görünən yaddaşı bu bağ evində yaşayır. İsti yay günlərində nənə babamızın başına yığışardı atamgil. Hamı bir yerdə, bir-birinin həvəsinə uzun yay gecələri söz-söhbətə doymazdılar. Onda hamımız uşaq idik. Əmim, bibim, xala uşaqları, səs-küyümüz bütün bağın dörd tərəfinə yayılardı. Nə qayğısız, şən günlərdir. Hər buralara yolum düşəndə istər-istəməz ayaqlarım məni bu qapıya aparır. Nənəm babam çoxdan dünyasını dəyişib, amma elə bil yenə o günlərdəyəm. Gözümdə canlanan o isti, doğma hərarətli zaman üçün qəribsiyirəm. Thank you.
Bakının 32 kəndində olduğu kimi Mərdəkan kəndinin də özünün çox qədim adət və ənələri var, toy adət və ənələri var. Biz özümüz də kəndin toylarında iştirak eləmişik. Qaz 51 maşınlar deyirdilər. Qara zurna ilə bizi çıxardırdılar ora 3 nəfər. Qara zurna, zurnanın dəmi, bir də ki çombaq, çubuq, mağara. Qaz 51 belində kəndi gezə-gezə musiqi fəaliyyidi. Həyətə girəndə həmişə musiqiçilərin hörməti, izzəti vardı. Ayağımızın altında heyvan kəsirdilər. Toy ancaq başlanırdı xanəndə ilə. Xanəndələr hamı gözəl sənətkarlar oldu. Və ya dediyim kimi, Can Əli Əkbərov kimi, Əlbaba müəllim kimi, Arif Babayev kimi, gözəl müğənnilərimiz bütün Mərdəkan toylarında iştirak ediblər. Azərbaycanın demək olar ki, bütün görkəmli musiqiçiləri, xanəndələri Mərdəkan kəndinin toylarında iştirak ediblər. Bağın füsünkar çağları yay aylarıdır. Bir də qora pişirən ay deyirlər. Kəhraba üzümün salxım-salxım şirəyə dolub bal kimi datdığı avqust ayı. Bakı bağlarının ən gözəl üzüm növləri yetişdirdiyini bilməyən yoxdur. Abşeronun ax şanısı, ağa dayısı, kişmiş üzümü dönüb doşab olanda min dərdin dərmanı olur. Bir Abşeron bağları kimi Mərdəkan bağının da meyvələri əncirdir, üzümdir, sonra püstə, innab, qaysı. Hətta mən yaşımda istiyot ağacı görmüşəm. Əməlli başlıyor, o ağacdan da böyük, üstündə belə ləkəklər, üzüm salxımı kimi, qara istiyot. Onu dərib qurudub, ondan istiyot ağacı yardılar. Elimizin, obamızın əziz nemətlərindən olan plov süfrələrimizin şahıdır. Ev sahibəsinin bişirdiyi fincan plovun ətrinə isə söz ola bilməz. Süfrələrimiz bu gözəl nemətdən xali olmasın. 32-dən biri Mərdəkanı da gəlib gördük. Görməklə qalmayıb, buranın sakinlərinin gözəl söhbətlərindən biz də faydalandıq. Deyir, yüz eşitməkdənsə bir görmək yaxşıdır. Vaxtınız olsa siz də gəlin görün. Növbəti verilişlərdə görüşmək ümidi ilə. Salamat qalın.